Salam hörmətli izləyicilər, bugün sizə Xırdalanda Kristal Abşeron 1 yaşayış kompleksində radnoy bir otaqdan ibarət mənzil çəkib təqdim edəcəm. Deməli, mənzilimizin giriş hissəsidir. Və xatırladım ki, mənzildə qaz, su, işıq, bütün kommunallar mövcuddur və kupçası hazır əldədir. Deməli, mənzilimizin girişdə sağ tərəfdə sanitar qovşağıdır, bütün aksesuarları quraşdırılıb, hazırdır. Ümumi sahəsi 42 kvadratdan ibarətdir. Gördüyünüz kimi giriş hissəsidir. Girişdə qarşıda geniş bir qonaq otağıdır. Radnoy bir otaqdan ibarətdir. Siz bunu 2 otaq edib zal, studio eləyə bilərsiniz. Mənzilimizdə görünən əşyalar qalır. Kombidir, kondisioner, xuna mebeli, bunlar hamısı var, mövcuddur mənzilimizdə. Bir otağıdır və mən sizə mətbəxi çəkib təqdim edəcəm. Bu mətbəxi otaq kimi də istifadə edə bilərsiniz. Yəni, mətbəxin yerini dəyişib zal, studio və yaxud da ki, balkona çıxardıb buranı otaq kimi istifadə edə bilərsiniz. Və mən mənzilimizin balkonunu çəkib sizə təqdim edirəm. Gördüyünüz kimi belə bir balkonu var. Kombi var, mənzilimizdə mövcuddur. Radiatorları, mətbəx mebeli. Dəyərli müştərilər, bir daha xatırladım. Xırdalanda Kristal Abşeron 1 yaşayış kompleksində mənzilimiz satışa çıxıb. İlkin olaraq mənzilimizin satış qiyməti 54.500 manatdır. Real alıcı olarsa qiymət yerində razılaşılacaq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olmağı unutmayın. Təşəkkür edirik.